Biz azadıq. Biz müstəqilik. Biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. Mələkçilər qoynunda imdada çatan, xalqa necat yolunda, xalqa anladan, müqəddəs bu yolda təkcə can atan ilahi qüvvətdir Heydər Əliyev. Haqqın dərgahında uludur, ulu. Sevdiyi vətəndir, bir Allah yolu. Sönməz əbədidir, Heydər Əliyev. Vətən xalq yolunda canından keçən, həyatda mənalı bir ömür sürən, hər bir addımında uzağı görən, gözüdür xalqının Heydər Əliyev. Millətin adını müştəkdə tutar, İmzasını tarixə əbədi atar, düşdüyü bəladan qurtuluş tapar, düşünən beynidir Heydər Əliyev. Haqqın ədalətin keşiyin çəkən, siyasi meydanda liderlik edən, beynəlxalq aləmdə hər sözü keçən, danışan dilidir Heydər Əliyev. Səhralar da gül açır. Bəşər tarixində yeri görünən, xalq ilə ağlayıb, xalq ilə üzünən, ulu öndə tək xalqı döyünən, yanan ürəyidir Heydər Əliyev. Sənlə qurtuluşdur bu vətən, sən oldun bu xalqa ümid və güvən, sən oldun da gündə köməyə yetər, ulu göstərkərdə, ulu öbüründə. Ucaqda hər yerdə bayrağımızı, yazdı tarixlərə at sanımızı, tanıtdı dünyada varlığımızı, ulu bir sərkərdə, ulu bir öndə.